Naxçıvanda milli lider Heydər Əliyevin 94-cü il dönümünə həsr olunan powerlifting üzrə beynəlxalq turnir keçirilib. Yarışda Azərbaycan, Türkiyə və Naxçıvan komandalarının ümumilikdə 60-dan çox idmançısı qüvvə sınıfını iştirakçılar 3 növdə ən güclüləri müəyyənləşdiriblər. Powerlifting üzrə Anar Musayev, Elmir Tarverdiyev, Rövşən Xəlilov, Sadiq Məmmədov, Gündüz Məmmədov, həmçinin Məmməd Rəhimov, Razim Hüseynov, Vüsal Mərdanov, İsrafil Məmmədov öz çəki dərəcələrində qalib olub. Qadınların mübarizəsində Sevil Həsanova və Günay Cəmalova birinci yerə layiq görülüb. Bench press yarışında müvafiq çəki dərəcələri üzrə Vüsal Bağırov, Elvin Eynalov, Samir Məmmədov, Kamil Qafarov, Bayram Əliyev, Bəhlul Ağayev, Şahin Eyvazov və Əbülfəz Cəfərov qızıl medala sahib çıxıb. Bench press növündə Hafiz Verdiyev üç növçülük üzrə yarışda isə Ramil Əhmədov bütün rəqiblərini üstələyib.